Bugündən etibarən Azərbaycanda yeni növ koronavirus infeksiyasına qarşı peyvəndlənmə məqsədi ilə Pfizer vaksininin istifadəsinə başlanılıb. Səhiyyə Nazirliyindən bildirib ki, Azərbaycana 218 min doza Pfizer vaksini göndərilib. Məlumata əsasən bu gündən başlayaraq vətəndaşlar onlayn şəkildə qeydiyyatdan keçərək Bakı Sağlamlıq Mərkəzi və Mərkəzi Klinik Xəstəxanasında Pfizer peyvəndini vurdura bilərlər. Qeyd et ki, Azərbaycanda koronavirus əleyhinə CoronaVac, Vaxsera, Sputnik V və Pfizer vaksinləri tətbiq olunur.